Partizan hücumların artmasından mı gelir? Turab Bey, söhbət partizan hücumların artmasından mı gelir? Bəli. Eyni zamanda düşünürəm ki, bu soruşturma bu cür partizan hücumlarının diqqətlərinin yönlənməsinə səbəb olaraq özlərinin böyük əkizim əməliyyatlarına hazırlayacaqlar. Çünki artıq bir neçə ay Ukrayna böyük əkizim əməliyyatına gedir, amma hələ ki Ukrayna böyük əməliyyatları təxirə salır, başlamır. Ola bilsin ki, müəyyən qorxular var, ola bilsin ki, uğursuz olmaq istəmirlər. Ancaq may ayında Ukraynanın biz böyük hücum əməliyyatı gözləyirdik. Çünki Ukraynanın dediyim ki, 10 minlərlə əşyəri Böyük Britaniyada fərqli ölkələrdə təlim görüb, texnika istifadə eləməyə öyrədiblər, tank istifadə eləməyə öyrədiblər, fərqli texnikalar və s. Və artıq Ukrayna bu Rusiya ilə sərhəddə o kiçik atışmaların yaşandığı dövrlərdə, xüsusilə deyək ki, böyük qarşı durmanın olmadığı, böyük ərazi ilhaqlarının olmadığı bir dövrdə orada böyük bir 10 minlərlə əsgər və s. bunları yetişdirdilər, bunlar peşəkar şəkildə təlim görürlər. Yəqin ki, bu əsgərlərdən hansı şəkil istifadə edəcək. Ancaq bu hücumun istiqaməti, hansı istiqamət olacağı, hansı sayla olacağı, nə qədər texnikalı olacağı ilə bağlı dəqiq detallar məlum deyil. Böyük ehtimal biz yaxın gələcəkdə artıq Ukraynanın bu xüsusi təlim görmüş bu əsgərlərin hansısa ərazidə peyda olacağını və hansı istiqamətdə geniş bir hücumda istifadə olduğunu görəcək. Və ola bilsin, Ukrayna eyni zamanda bir neçə yerə kiçik miqyaslı hücumlar edə bilər. Yəni döyüş taktikası olduğunu seçə bilər. Deyək ki, vaxtı ilə xatırlıysa İzmir və liman şəhərlərini bu şəkildə deyək ki, arxa cəbhəyə keçərək oradan ələ keçirmişdilər. Eyni şəkildə deyək ki, savaş taktikalarını bir neçə ordunun qruplara bölüb hücumlar edərək bu şəkildə də həyat keçirə bilərlər.